Selamun aleyküm. Ardayam, Höçmeli, Qobi yine çıxıb. Üç otaqlıdır, əşyalıdır, üç otun içərisindədir. Gördüyünüz hər şey qalacaq. Bir iki əşyadan başqa nə olar da deyəcəm. Babır da bir dənə qəşəng böyük yataq otağıdır. Nə görürsünüz evin içərisində? Yəni hamısı qalacaq. Ölçüsü normal genişlikdədir. Görürsünüz. Normaldır. Həyətdə ayrıca bağı var. Qiymətdə normaldır. Zalı gördüz. Zalı çox genişdir. Şəxsi tikili evdir. Yani burada da gördüğünüz qrafat dəstləri de yani bunlar ne görürsünüz? Hamısı bunların da qalacaq. Sonra geldi. Burada da bir tane mətbəxtidir. Mətbəxt de normal genişlikdədir. Mətbəxtidir ne görürsünüz? Bir tane paltar, yuyan, xaldan iç, bir de televizor. Əsas 3 tane əşya çıxacaq. Qalan hamısı qalacaq. Qiyməti de normalde 38.500 manatdır. Həyəti də genişdir. Həyəti ilə də tanış edəcəm sizi. Konserin nə qədər var? Yani buradan da həyəti görsənir. Göstərir. Ama bunun ayrıca burada bağı var. Bütün ağaclardan həyətində var. Wi-Fi, ev telefonu, yani hamısı var. Yani həyəti ilə də tanış olaq. Buradan da gəldik. Burada yay mətbəxti kimi de burada düzəldiblər. Üstü navesdir. Orada da hamam sanuzəlidir. Ha, orada da hamam sanuzəlidir. Burada hamam sanuzəlidir. Bu da təmirlidir. Aksesuarlar yerindədir. Həyəti de genişdir. Ayrıca dediğim kimi bağı var. Yani buradan da baxa bilərsiniz. Yani həyətinə. Gələndə inşallah özünüz gəlib həyəti ilə rahat tanış ola bilərsiniz. Arka saxlığın yolunu qoyağın qiymətinə görə normaldır. 38 yarıma görə əşyalı normal qiymətdir. Sağ olun.